bilirsiniz ki Lavrov Ukrayna məsələsində Türkiyəni bütərəf olmamaqda suçladı, ona yardım etməkdə, hərbi dəstək verməkdə və s. və o baxımdan da bu məhz 2024-cü ilin ə məs noyabrında gündəmə gəldiyi üçün diqqəti cəlb etdi çünki uzun müddətdir ki türk ancaq da vasitəçilik iddiaları belə var idi Rusiya-Ukrayna müharibəsində taxıl sazişində əsirlərin mübadiləsi məsələsində belə bir gərginlik nədən yarandı BRICS-də bir-araya gələn Ərdoğanla Putin arasında hansı qalmaqal yaşanıb ki hal-hazırda münasibətlər bu məcradadır. İndi isə Rusiyadan qalmaqallı türkə iddiası var. Ankara-dan Rusiya izahat tələb edir, deyir hesabatı ver. Rusiya insan sağlamlığı və istehlakçıların müdafiəsi agentliyi Türkiyədə istirahət edən rus turistlərin virusa yoluxduğunu iddia edərək Ankaradan izahat istəyib. Dəyərlilər izləyicilə publika az xəbər verir ki Agentlik Rusiyalı turistlərin naməlum virus şikayətləri ilə bağlı Türkiyə Səhiyyə Nazirliyinə müraciət edib, belə ki, Rospednadzor məsələnin ciddi nəzarəti altında olduğunu bu Rusiya İnsan Sağlamlığı və İstehlakçıların Müdafiəsi Agentliyi idi. Səziyən agentlik məsələnin ciddi nəzarət altında olduğunu vurğulayaraq turistlərə profilaktik tədbirlər çərçivəsində gigiyena tədbirlərinə də laqeyd qalmamağı xatırladıb. Rusiya səlahiyyətləri ictimai yerlərdə yeməkdən əvvəl və tualetə getdikdən sonra əlləri yaxşıca yumağı, qaynadılmış sudan istifadə etməyi, meyvə və tərəvəzləri bu şəkildə təmizləməyi tövsiyə edib, həmçinin bildirilib ki, tənəffüs yolu və ya bağırsaq infeksiyası əlaməti olan insanlarla təmasdan çəkinmək məsləhət görülüb. Shot Telegram kanalının məlumatına görə, son günlər Türkiyənin Belek qəsəbəsindəki bəzi otellərdə qalan Onlarla rus turist yüksək hərarət kimi əlamətlərlə yerli xəstəxanalara müraciət ediblər, lakin Antaliya vilayətinin səlahiyyətliləri və Belekdəki Sirena Belek otelinin rəhbərliyi turistlərin virusla bağlı iddialarını təkzib edib. İndi bu sizə kiçik bir məsələ kimi görünə bilər, dəyərliliyi izləyirsiniz, düşünə bilərsiniz ki, nə var burdakı? Bir neçə turist xəstələnibsə, bu nəyə görə ölkələr arasında qalma-qala səbəb olur, amma əslində bəzən böyük münaqişələr, böyük toqquşmalar kiçik məsələlərdən qaynaqlanır və ya xot diplomatik krizlər bəzən belə deyək iqtisadi məsələlərdə öz təsirini göstərir. Rusiya ilə Türkiyə arasında dəfələrlə belə krizlər yaşanıb. Ondan sonra isə artıq Türk pomidoru Rusiyaya keçə bilməyib, əd rus turistlər Türkiyəyə gedə bilməyiblər və sair və ələxor yasaqlar və sair olub. Türkiyə-Rusiya gərginliyindən sonra indi isə ə, konkret olaraq Rusiya Türkiyədən izahat tələb edir ki, izahatı ver bizim turistlərə yoluxan virusun adı nədir? Ölkədə əgər bununla bağlı bir pandemiya varsa, bunun haqıqata verilməli bizim turistlər bizim ölkəmizin vətəndaşları niyə bu vəziyyətdə zərər çəkmiş olmalydılar